Hər vaxtınız xeyir olsun, dəyərli müəllimlər və abituriyentlər. Sizə 3 izahlı test təqdim edirik. Həmin testləri öncə cavablandırıb, daha sonra bizlə həmin testlərin cavabına, izahına baxa bilərsiniz. Aşağıda link yerləşdirəcəyik. Həmin linkdən keçid edib PDF formasına testləri görə bilərsiniz. Eyni zamanda, mənlə bərabər ekranı dayandıraraq da testi işləyib, daha sonra izahına baxa bilərsiniz. Bu test kimlərdən ötürdür? Yəni bu suallar kimin üçündür? Miqə hazırlaşan dil ədəbiyyat müəllimləri istifadə edə bilərlər. Yəni orta və asan səviyyə suallardan hesab oluna bilər. İbtidai sinif müəllimləri istifadə edə bilərlər və həmçinin bloka hazırlaşan abituriyentlər istifadə edə bilərlər. Və bir məlumat olaraq qeyd edeyim ki, bizim blok üçün sürət qruplarımız artıq dərslərə başlayıb, istəyən bütün şagirdlər bu qruplarımıza qoşula bilərlər. Bütün mövzuların izahı verilir, həftəlik canlı yayımlar olunur, sual-cavablar olunur. Belə mövzular da 3-3 aktiv edirik ki, yəni sizin üçün daha rahat olsun, daha tez proqram bitirəsiniz, hətta təkrar da rahat eləmiş olasınız. Bu öz yerində əlavə olaraq dil ədəbiyyat müəllimləri üçün deməli, mart ayının təxminən 25-26-sında yeni qrupumuz açılır. Üzə o tərəf yenə apreldə qruplarımız olacaq inşallah. İbtidai sinif müəllimləri üçün yeni qrupumuz aprel ayında olacaq. Kimsə istəsə mart qrupuna da qoşula bilər. Belə, qoşulmaq üçün əlaqə nömrələri 0, deməli, 055 597 01 51 nömrəsinə həm abituriyentlər, həm ibtidai sinif müəllimləri yaza bilərlər. Filoloqlarda 070 882 18 83 nömrələrinə yaza bilərlər. Belə, vaxt itirmədən başlayaq testlərimizin qəşəng, duzlu, məzəli, maraqlı suallarımız var. Buyurun, ekranı çəkin, SS deyirsiniz, SS eləyin, baxın. Sual belədir, cədvələ əsasən uyğunluğu müəyyən edin. Feilin iki şəklinə düşünülə bilər, yəni burada verilən sözlər. Bir də feilin yalnız bir şəklinə düşünülə bilər. Feilin şəkilləri nədir? Əmr, xəbər, vacib, lazım, bunlar. Və belə, yəni sən orada diqqət yetirməlisən ki, feil iki qrammatik məna növündə deyil, iki şəklində düşünülə bilər. Buna diqqət yetirməlisən. Başlayaq. Onu sabaha kimi gözlədin. Mən yazılışla deyəcəm ki, aydın olsun. Onu sabaha kimi gözlədin. Yəni sən. Əvvəlinə yazıram sən. Əvvəlini sən qoydumsa, sən onu sabaha kimi gözlədin, gözlədin. Nə vaxt? Dünən gözləmisən də, dünən hər hansı bir vaxt onu sabaha kimi gözləmisən. Və bu D-dir, bu da N-dir. Düzdür? D nə şəkilçili? Şühudi keçmiş zaman. Şühudi isə deməli nədir bu? Xəbər şəklidir. İkinci mənası bəs nədir bunun? Onu sabaha kimi gözlədin. O adam gəlsin, sabaha kimi gözləsin. Yəni siz bunu, bu adam bugün elə eləyin ki, sabaha kimi gözlədin və yaxud 1 ay sonra, 5 ay sonra hansısa gün gələndə o adamı sabaha kimi gözlədin. Artıq əvvəlinə sən qoya bilmirəm, siz qoyuram. Siz onu sabaha kimi gözlədin. Və bu zaman olacaq nə? Göz sözünün kökü. Lə leksik, bayaq da leksik idi. T leksik, gözlətmək. İndi nədir? Şəxs sonu. Şəxs sonu birbaşa başlanğıc formu artırılıb deyə buna artıq deyəcəyik əmr. Əvvələ siz qoyanda deyəcəyik əmr, sən qoyanda deyəcəyik nədir? Xəbər şəkli. Feilin iki şəklində oldu mu? Bəli, oldu. Sonra, ikinci, paltarların hamısını ütülədin. Sən ütülədin. Düzdür, ütü sözün kökü ütüləmək, ütülədiyini. Bir də siz paltarların hamısını kiməsə ütülədin. Yəni, icbar növdə. Belə, bu da olacaq əmr. Əmr və xəbər şəkli oldu. Bir ilə ikinci götürdük. Baxın, sözün işləndiyi cümlədə verəcəyi cavablar önəmlidir da bizə. Söz, məsələn, bəslədin sözü, bəslədin də deyə bilərəm, bəslədin də deyə bilərəm. Bəslədin sözünü kənarda görsən, deyərsən ki, bəli, bu sözdə həm əmr, həm də xəbər şəklində işlənə bilir. Amma bu cümlədə onu necə veriblər? Məsələ budur. Niyə günahsızlara kim bəslədin? Kim? Sən. Sən, düzdürmü? Sən dediksə, sən nə elədin? Bəslədin, şühud keçmiş və xəbər şəkli. İndi bunu əmirdə görə işlənirmi? Siz niyə günahsızları kim bəslədin? Olmur. Yəni, sizlə əmri yoxlamaq mümkündür. Vəssalam, deməli, siz artıra bilmirəm, asanla bilirəm ki, bu ancaq nədir? Xəbər şəkli. Üçü variantlardan çıxardım, bir ilə iki götürmüşük.
Sonra bir də 2 də ki, A-da da var, Y-də də var. Gəlirəm bura, feilin yalnız bir şəklində düşünülə bilər. Baxa, bütün mətni köçürdüm. Bunlar ikinci şəxslə verilib. Bunlarsa artıq birinci şəxslə verilib. Görək məsələ burada nədir? Bütün mətni köçürdüm. Nə elədim? Köçürdüm. Ona görə təhlilə yaxşı fikir vermək lazım. Təhlil eləməyəndən sonra şifahi olaraq istərsiniz adam beynində onu qaçırdır. Bütün mətni köçürdüm. Köçmək sözün kökü. Köçürmək. Düzdür? Köçürmək. Mən nə elədim? Bütün mətni köçürdüm. Köçürmək, köçürdümü? Düzdür? Olacaq nə? Şuhudi keçmiş. Düz şuhudi keçmiş zaman. İndi ikinci versiyaya gəlin baxaq. İkinci versiyaya baxaq. Mən, öncə cümlədə işlətməsi. Mən istəyirəm ki, bütün mətni köçürdüm. Köçürtmək. İnkarda işlət, köçürtmüyüm, köçürtməyim. Baxın, indi təhlili. Köç sözün kökü köçürmək, sonra köçürtmək. Görsən, şəxs sonu birbaşa başlanğıc formaya artırıldığı üçün. Birbaşa başlanğıc formaya artırıldığı üçün artıq bu olacaq nə? Köçürdüm də olsaydı eyni şeydir. Birbaşa başlanğıc formaya artırıldığı üçün artıq ikinci versiya olacaq əmr şəkli. Deməli, bu sözdə həm əmr də olur, həm də xəbərdə olur. Və cavab olaraq 4-ü, yəni deyirək ki, bir şəkildə düşünülə bilər, 4 2 şəkildədir, 4-ü götürmürük. Ən yaxşılarını seçirdim. Nə edirdim? Seçirdim. Seçirdim deyə bir şey yoxdur axı, deyə götürə bilmirəm. Məcburam ki, bunu neyini bir şəkildə götürəm. 5-i götürdük. 6. Hər gün 1 saat yatırdım. Mən nə edirdim? Hər gün 1 saat yatırdım. Nə edirdim? Bax, nə edirdim? Görürsünüz, hamısı uyğun gəlir. İrdim, hamısı uyğun gəlir. Mən uşağı istəyirəm hər gün. Nə edim? Nə edim? Bax, nə edim? Nə et? Bax, im. Nə etdən sonra im gəlir. Nə edim? 1 saat yatırdım. Yatırtmayım. Yatırtmayım. Düzdür? Özsənəm, yat sözün kökü yatırmaq, yatırtmaq. Deməli, bu da, yəni 6 da feil 2 şəklində 4-cü kimi düşünülə bilir. Belə, cavab oldu nə? 1, 2, 5. Y variantı. İkinci suala baxaq. Əlavə ilə bağlı Ayşə müəllimənin sualıdır. Maraqlı sualdır. Bu da incə bir məqamdır. Blok imtahanlarında düşür belə sual. Böyük ihtimal ki, yəni blokda düşürsə, deməli, miqdə də belə suallara yer verilə bilər. Əlavə ilə bağlı sualdır. Amma alışdığımız tip deyil də. Bir cüzi biraz fərqi var burada. Yəni, maraqlı sualdır bu da. Aşağıdakı cümlələrdən neçəsində əlavə isimlə ifadə olunmuş yer zərfinə aiddir? Baxaq. Gəlin öncə əlavələri tapaq. Hamısında əlavə var, görünən budur. Azərbaycan ordusu hər gün irəliyə, zəfərə doğru gedərək qələbə xəbərini verməyə tələsirdi. Burada əlavə hansıdır? Daha doğrusu cümlə özü budur, irəliyə. Əlavəsi də zəfərə doğrudur. İrəliyənin əlavəsindən də zəfərə doğru. Burada nə deyir? Əlavə isimlə ifadə olunmuş yer zərfinə aiddir. Bax, bu tiredir. Burada da əlavə var. Düzdürmü? Burada isə əlavə nə aid olur? Tiredən önə aid olur da, yəni izah eləyir özündən əvvəlki. Və tiredən əvvəldə isimlə ifadə olunmuş yer zərfliyi olmalıdır. Baxın, siz belə bir şey tapırsınız. Əlavə var. O cümlədə əlavədir. İsimlə ifadə olunmuş yer zərfliyidir. Bax, buna diqqət yetirməz. Bu sxemlə getsəz, bu sualın cavabını düzgün tapa biləcəksiniz. İndi baxaq. İrəliyə nədir? Zərfdir. Deməli, bunu variantlardan çıxardıram. Həmçinin zərf olmağı ilə bərabərin, isim olmamaqla yanaşı, həm də cümlənin zərfliyi də deyil. Bax, xəbərini verməyə tələsir. Bax, irəliyə, zəfərə doğru gedərək feili bağlamanın tərkib hissəsində olduğu üçün, feili birləşmənin tərkib hissəsində olduğu üçün onu zərfli kimi götürməyəcəyik. 1 variantlardan çıxdı. 2. Bizdə, yəni evimizdə hələ də ona aid əşyalar qalmışdı. İndi sən sualın şərti ilə getsən, unuda bilərsən orada, yerlərini dəyişik götürə bilərsən. Amma sən şərtə deyil, bura bax, bu sxemə bax, isim. Buradasa nədir? Bax, bizdə nədir? Əvəzlik. Zərflidirmi? Zərflidir. Amma isim deyil. Bizə lazımdır ki, isim olsun, zərfli olsun. Qalmışdı nə? Əşyalar. Harda? Bizdə.
harda evimizdə, yəni trenin sağına baxsan, çaşdıracaqsan özünü. Sən hara baxmalısan? Qarşı tərəfinə. Çünki nə deyir? Əlavə aiddir isimlə ifadə olunmuş üzvə. Deməli, bizdən də götürməyəcəksən, burada da yeri dəyişikdir. Gəlirəm 3-ə. Rəhman kəndlərinə, yəni su qovuşana yola düşürdü. Haradır kəndlər? Su qovuşan haradır? Hara yola düşür? Kəndlərinə, hara su qovuşana? Su qovuşan kəndlərinəni, yəni kəndlərinə cümlə özünü izah eləyirmi? İzah eləyir. Yəni ona aiddirmi? Ona aiddir. Bəs kəndlərinə hansı cümlə özüdür? Zərflik. Hansı nitq hissəsidir? İsim. Bax budur. Bax. Kənd isim, özü də zərflik. Ona da aid olan bir əlavə var. Vəssalam. Cavab deməli 3-dür. Variantlarda 1, 2, C, 4, Y. Variantlarda məsələn görə bilərsiniz ki, tutaq ki burada. Tutaq ki bunu silirəm. Variantlarda 3 görə bilərsiniz. 3-ü götürəcəmmi? Baxarıq. Sabah martın 24-nə konferans keçiriləcəkdir. Sabah hansı cümlə üzvüdür? Zaman zərfi. Cümlə üzvü olaraq da bəli zərflidir. Amma həm burada yer zərflidir, həm də deməli isimdir. Heç bir tərəfdən şərt ödənmədi. 5-də çıxdı. 4-də çıxdı. Aşağıda kəndin ayağında cəmaət toplaşmışdı. Kim? Cəmaət harda? Kəndin ayağında, harda? Aşağıda. Bu da şərtə uyğun kimi görünür, amma deyil. Çünki sxem nə idi? İsim olsun, yəni bu söz zərfli olsun, isim olsun. Aşağıda zərf olduğu üçün götürməyəcək isim deyil. Bu da getdi. 6. Şəhərin girəcəyində, yəni Moskva prospektində dəyərindən aşağı mənzillər nəysə təklif edilir. Belə şey yoxdur, inanmıyorum. Harda? Şəhərin girəcəyində, harda? Moskva prospektində. İndi burada nə var? Şəhərin girəcəyindənin əlavəsi Moskva prospektindədirmi? Bəli. Bəs şəhərin girəcəyində özü isimlə ifadə olunmuş zərflidir? Xeyr. Nə ilə ifadə olunub? İsmi birləşmə ilə. Əgər o cümlə üzvünün ifadə vasitəsi isim birləşmədirsə, orada 2 dənə isim olsa belə, 5 dənə, 15 dənə isim olsa belə, sən artıq isimlə ifadə olunur deyə bilməzsən. İsimlə ifadə ancaq bir halda ola bilər. Tutaq ki, burada biz kəndə gedirik. Hara? Kəndə. Burada isimlə ifadə olunmuş ola bilər. Amma biz dostumgilin kəndlərinə gedirik desə, burada isim birləşmədir, isimlə ifadə olunmuş sayılmayacaq. Belə, cavab nə çıxdı? 3. 3-ü götürə bilərəmi? Tutaq ki, variantda 3 yazıb. 3-ü götürə bilərəmi? Xeyr. Niyə? Çünki şərtdə bizə deyir ki, neçəsində əlavə isimlə ifadə olunmuş yer zərfliyinə aiddir. Bir dənəsində. O da hansıdır? 3. Amma say olaraq neçədir? 1. Deməli, cavab olaraq götürəcəksə nəyi? A variantını. Belə. Qəşəng sualdır, maraqlı sualdır. 3. Çox primitiv bir sual kimi görünsə də, adamı dərhal çaşdıra bilir. Yəni, tələsməyin belə bir sualda. Uşağı yoldan keçirdi cümləsində uşağı sözünün adlıq halda olduğu nəzərə alsaq, cümlədəki feil hansı zamanda olar? Gəlin baxaq. Uşağı yoldan keçirdi. Sənə adlıq hal dediyi üçün sən dərhal uşağı sözü axı təsirli halda ola bilər. Ona görə sən ora adlıq hallı bir söz qoyacaqsan. Söz kimi götür ora bir dənə xüsusi isim qoy. Məsələn, əvəzi qoysan o yoldan keçirdi, o yoldan belə-belə özünü çaşdıracaqsan. Amma biraz ehtiyatlı ol. Uşağı yoldan keçirdi. Yəni, adam adı qoyaq. Hətəm. Hətəm. Hətəmin xətri nədəydi? Hətəm. Hətəm yoldan keçirdi cümləsində artıq nə dedi? Dedi ki, adlıq hal, yəni birinci söz uşağı sözünü adlıq halda düşün. İndi mən bu sözü adlıq halda düşündüyüm üçün ora adlıq halda bir söz qoyuram. Deyə bilər, müəllim, niyə ora ad yazdı? Bəs şərtdə deyir axı, adlıq halda olduğu nəzərə al. Mən də o sözü silirəm, yerinə adlıq hallı söz qoyuram. Olur eyni şey. Yəni, onun uşağı, əslində belədir mahiyyət. Onun uşağı yoldan keçirdi. Düzdür? Onun uşağı, yəni hətəm, yoldan keçirdi. Bir mənası bu. Sual verirəm. Nə edirdi? Nə edirdi? Düzdür? Birinci gələndən adlandıram. Oldu nə? İndiki zaman. İkinci mənası. Hətəm, yəni onun uşağı kimisə, hər an uşaq da, bir də uşaq özü yoldan keçirmiş. İkinci dəfə
Kimisə, yəni hər hansı bir insanı kimisə yoldan keçirib, hətəm yoldan keçirdi. Kiminsə əlindən tutdu, yoldan keçirdi. Və bu zaman sual nə yaranır? Nə etdi? Nə etdi də nəyin sual var? Şuhudi keçmiş zamanın sual var. Amma nə edirdi də nəyin sual var? İndiki zamanın sual var. Deməli, sən yazsan ki, şuhudi keçmiş zaman səhvdir. Yazsan indiki zaman səhvdir. Çünki bu söz həm indiki zamanda ola bilir, həm də şuhudi keçmiş zamanda ola bilir. Deməli, şuhudi keçmiş və indiki zaman variantların doğru götürməsi. Yəni, sualın cavabı D variantıdır. Bildiniz? Bildiniz. Belə, əgər suallar işinizə yaradırsa, təbii ki, mən yəni YouTube üzərindən qruplara işlətdiyim ən samballı, ən yaxşı testləri təqdim edə bilmərəm. Yəni, həm adamların haqqını yemək olmaz, həm də ki, elə şeyləri də çox sevmirəm. Çünki bu, onların payıdır, onların haqqıdır, onlar üçün yazılıb deyə mən ancaq az bir hissəni YouTube üzərindən təqdim edirəm. O qalır, yəni baxanın öz düşüncəsinə. Adam əgər bizə güvənib, bizə inanıb, bizi seçirsə, artıq bundan sonrakiləri görür. Düzdür, belə hallarda olur, bəzən bizi seçir, gəlir və baxır ki, o qədər faydalı şey var, istəmir ki, onu başqalarına təbliğ eləsə də bəziləri gəlib qrupda rastlaşırlar. Hə, Əli, sən də buradasan, məsələn, nümunə olaraq deyirəm. Sən də buradasanmış, belə. Ya demək istəyirəm ki, yəni biri var MİQ imtahanından keçmək, biri var testdə MİQ-dən keçmək, yox, bir müəllim olaraq yetişmək. Lövhə davranışından tutmur, çünki bizim mövzuna demək çoxsu adi belə planşet üzərindən deyil də, çoxsu lövhə üzərindəndir. Yəni mən əziyyət çəkirəm, can qoyuram, dayanıram lövhədə və materialımı filan hazırlayıram, bu şəkildə izah edirəm. Yəni belə onlayn içində onlayn olmur da, çünki adam sıxılır axı. Sən bir saat ekrana baxırsan, bezirsən. Heç olmasa orada bir müəllimi görəsən, müəllim bir jestindən, mimikasından anlayasan sualın əhəmiyyəti nə qədərdir. Ona görə biz videoları bu şəkildə təqdim edirik. Yəni, dediyim kimi, burada təqdim olunan çox az bir hissədir, amma orada təqdim olunan tamamilə başqa şeydir. Yəni, onların 30%-ni açıb YouTube üzərindən buraxsam, bu fantastik bir şey olar, amma təbii ki, biz dediyim kimi ödəniş dərsləri public eləmirik. Belə. Hamınıza uğurlar arzulayıram. Əgər səhifəmizə dəstək olmaq istəyirsə, kanalımıza dəstək olmaq istəyirsə, tezliklə digər kanallarımız kimi böyük bir kanal olmaq istəyirsə, abunə olmağı da yaddan çıxarmayın. Bu qədər, sağ olun.